Belə bir söz var, deyirlər ki, dəyərlərinizi sevdirin və elə davranın ki, elə olun ki, dəyərləriniz sizə dəyər qatsın. Onu da deyirlər ki, qara qoyun ətdə olur, qovurması yağlı olur. Bayrama hazırlaşıb hər birimiz necə lazımsa qoyunları seçirik, alırıq və onların doğranılma üsulları var ki, onlar necə ayrılmalıdır və hansı hissədən hansı yeməklər bişməlidir. Çox maraqlı bir fakt oxudum dünənləri. Deməli, 37 min il bundan əvvəl Qobustanda yaşamış insanlar sən demə o qoyunun doğrama üsullarını çəkibmişlər. Yəni, onlar hansı hissələ ayrılmalıdır, necə olmalıdır və həmin o şəkillərin əsnasında da digər dövlətlərdə, digər texnologlar, yəni yeni texnologiyalarla o şəklin üzərində də işləyiblər. O barədə tam dəqiq sabah danışacağım və o şəkilləri də göstərəcəm. Yox, Qobustanda çəkilmiş o şəkillər var, onları da göstərəcəm. Və bununla da demək olar ki, yəni o künləri, o texnologiyanın mənbəyi Azərbaycandan başlayırdı, o qiymələrdi filandı. Neysə, sabah o barədə danışacağım, amma indi telemekanın siz, ən baxımlı. Ağa, siz bu həftə bizə quzu kəsəcəksiniz. Kəsəcəm, misal. İnşallah. Sabah kəsəcəm. Sabah başlayıq. Telemekanın ən baxımlı, ən keyfiyyətli və ən ləzzi mətbəx verişi olan Muş olsun artıq efirdədir hər birinizi. Xoş gördük. Odur ki, gününüz uğurlu olsun. Uğurlu olsun və günümüz uğurlu başlayır. Uğurlu başlaması üçün də biz hər səhər duranda nə içirik? Çay onu içirik. Bunu bilmirəm, mən çay içirəm. Final çayından içirik. Verilişin baş sponsoru final çaylardır. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən, tünd rəngli çayları sevənlərə Final Peko, Final Best Blend və Final Melody çayları təklif olunur. Final Peko xüsusi qaydada vurulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumuşaq dadı ilə sevilir. Final Best Blend, qalın, gözəl və uzunsov halda vurulmuş iri yarpaqlı və çiçəkli çayları çayların qarışığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirləri, rəngi də al-qırmızıdır. Bundan əlavə, ətirli və zərif ətirli çay sevənlərə Final Early Grey və Final Super Tea çayları da təklif olunur. Final Early Grey-in özünə məxsus bergamont ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea isə zərif ilk üç çay yarpağından istehsal olunmuş çiçəkli çayların qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamont ətirlidir. Final hər zövqə, hər ağız dadına, hər damaq dadına uyğun çay. Oynamıram, sənin çay gəldi, mənə gəlmədi. Sənin üçün indi gələcək, bu melodidəndir. Sənin sevdiyin Early Grey-dir, indi o ayrıca dəndir. Early Grey-dir, xeyli, mənim sevdiyim melodidir. Onu da sən çalırlar da. Muş olsun. Redaktorumuzun dediyinin əksinə olaraq mən sizə deyirəm, muş olsun. Çox sağ olun. Hə, bugün nə bişiririk? Bugün nə bişirirsiniz? Duz var burada, qırmızı biber var, isyot var və bir də kəkliyotu var. Aha, deməli bayram yaxınlaşır. Və yaxınlaşır deyəndə sizə bizi bir gün ayırır. Sabah inşallah. Sabah artıq bayramdır. Saat neçədə qılınacaq bayram namazı? Səhər 8-də dedi. Səhər 8-də qılınacaq. Bir də bu arada mən bir məlumatı tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm. Əslində, musiqi səsini azalda bilərik zəhmət olmasa. Çox təəssüflə qeyd edirəm ki, bugün Məmməd Aslan dünyasını dəyişib. Allah rəhmət eləsin. Doğrudan bizim uşaqlığımızın, belə ki, gənclik çağlarımızın sevə-sevə dinlədiyimiz, sevə-sevə izlədiyimiz insanıdır. Dərələrindən, təpələrdən gələn, bizə maraqlı məlumatlar öyrədən həmişə, həmişə Azərbaycan Dövlət Televiziyasında ümumiyyətlə, təkcə uşaqların yox, doğrudan böyüklərin də, valideynlərin də sevimlisi olub. Qəbrin nurundan da olsun, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Və keçək mətbəxə, həyat davam eləyir və biz yeməyimizi hazırlamalıyıq. Sabah da bayram gününü qeyd eləyəcəyik, onun üçün də bayramı nə hazırlayıb. Və bayramda qurbanlıq qoyunlar kəsilir və həmin o kəsilmiş qoyunlardan çox məhşur bir yemək hazırlanır. Nə yeməkdir o?
Qavurma. Bəli. Naxçıvanlılar qavurma deyir. Bəli, bəli. Qovurma hazırlanır və həmin o qovurmanın hazırlanma qaydasını mən bugün göstərəm. Çünki sabah mən yemək bişirmirəm. Sabah bizdə aşbazlar gəlir. Boşu və masterclasslar göstərirlər. Göstərirlər. Basmanı bir sükun edəyərəm. Cümə günü. Bəli. O basma fərqli yeməkdir. Basmanı mütləq hazırlanmalıdır. Aha, basmanı bir sükun edəyərəm. 5-ci gün edərəm onu. Və bu quşbaşı doğranılmış ətdir, quyruqdur. Bunları əvvəlcə quyruğu əlavə edəcəm tavaya. O təmiz əriyir. Əriyəndən sonra belə qızartı bir rəngə gəlir. Təmiz yağını... Üzürsəm, sacın içində də olanda eyni şəkildə olur, hə? Eynən, eynən. Yəni, əslində sacda eləsək daha yaxşıdır. Amma özünün qovurma qazanları olur, qovurma qabları olur. Onda da efekt bambaşqa alınır. Sizdə deməli, var mı? Siz nə deyəcəksiniz? Mən elə qovurma qabına uyğun bir qabda edəcəm. Yəni, nə tavada, nə sacda. O quyruğu əritdik, təmiz əriyəndən sonra qızartı, belə çox qızarmış olana qədər onu saxlayırıq. Yağı əridikdən sonra biz onları yığırıq, qoyuruq bir kənara və quşbaşı doğranmış, yəni belə kiçik kvadratlar şəklində doğranılmış quzu ətini əlavə edirik. Ora qəşəng onu qovururuq orada. Yaxşıca onu pörtlətdikdən sonra, qovrulduqdan sonra o yağa düşüb artıq qızarma anına gəldiyi zaman biz ora əlavə edirik çox incə doğranılmış soğanı. Bununla da qarışdırırıq, amma əslində ora soğan da qatmırlar, ha. Yəni, qovurmada sadəcə ət olur, bəli. Biz biraz dadı dəyişmək üçün ora biraz soğan da əlavə edəcək və bu dadı gözəlləşdirmək üçün ora nə qatmaq lazımdır? Ədviyyatlar. Ədviyyatlardan əgər ətdirsə, ətin də ürəyi nədir? Kəkliyotu. Mütləq biz ora kəkliyotu atırıq və qara istiyot çox qatsaq, o ət bərkəyəcək, o qədər də xoşa gələn olmayacaq. Ürəyə də qırmızı biberdir, həm pul biberdir. Bəli. Amma mənim üçün doğrudan da sacıçının döyünən ürəyi ilə qırmızı biberdir. Bəli. Elə bax, ona görə də biz ora pul biberindən də qatacaq. Pul biberi və... Lavaş almamışsınız. Kəkliyotu, duz, yox. Olmadı ki. Deməli, duz və bir balaca qara istiyor. Çünki onun ətri gəlməlidir. Bunları əlavə etdik, qəşəng qarışdırırıq bunu və qovurmamız hazırdır. Qovurmanı da həm sadə, həm təndir çörəklə, həm lavaşla, həm də daha çox əsasən plovla yeyilir. Elə isə biz plovla? Də bugün, bəli, plov da hazırlayacaq. Yəni, düy üzərində verilir. Düy üzərində çox gözəl olur. Şünə sizdə necədir? Plovla yemsən, heç? Valla mən də yeməmişəm, bir yüzə qədəşdim. Ardı üzərində çox gözəl dad olur, ha. Həm də onu ləzzət eləyir onunla birlikdə. Düzdür, onu biraz eləyəndə biraz başqa, ora soğanı uzun-uzun doğrayanda laf qəşəng olur. İndi necə eləcə düyünün üzərində versin? Düyünün üzərində? Sən yemsən düyünün üzərində. O qədər yemək yemirsən ki, ucu qatıb qarışdırmısan. Fərqi nə var? Qovurmanı düyünün üstündə yemirsən. Sonra bir də buğlama bişirəcəm. Buğlama üçün də bizə qolun ət hansı ətdən lazımdır? Yəni, bütün qorbanlı qoyunun hamısını da qovurmaya vermək olmur. Hə, bax, çünki... əsas məqam odur. Qovurmanı yəqin ki, 90% insanlar evlərində eləyəcək. Hansı hissəsini nə eləyəcək? Qollar, ancaq qollar. Ancaq qol ətindən. Bəli, çünki bütün qoyunun, bütün əti içərisində ən dadlı əti, ən gözəl ət, onu hesab olunur qol ətləri. Aha. Yəni, qovurmaq üçün, digər yeməklər üçün demirəm. Sırf qovurmaq üçün qol əti. Bəs yalnız qol üçün? Buğlama üçün maça deyildi, yəni ayağın axır hissələri, oynaq hissələri, onları bax, burada var, doğranmışam artıq, burada hazırdır. O sümüklü olmalıdır buğlamada mütləq, olan ət. Mütləq, buğlama əti mütləq sümüklü olmalıdır. Aha. Çünki orada bir şirə gəlməlidir. Nə əlavə eləyəcəksiniz, cəfəri əlavə eləyəcəksiniz? Deməli, əti düzdüm, əti düzəndən sonra, yeri gəlmişkən, bu mənim ilk öyrəndiyim yeməkdir. Mən dava eləyəcəm, ustamdan, onu dayan, deyəcəm. İlk dəfə buğlamanı bilsən, nə vaxt bişirmişəm, 11 yaşında. Ay maşallah. Özdə var bir qazan. Buğlama da bölgələrə görə bölünür, hə? Bəli, bölgələrə yəni, bölünür. Sizin bugün hazırladığınız hansı ara buğlamasıdır? Əzmizə, Bakıya aid. Bakı buğlaması. Sizə cəhbər vurulur. Onu qəşəng, bəli, qəşəng yığacam qazanın içərisində. Aha. Onun üzərinə də halqa şəklində doğranılmış baş soğan. Aha. Onun üzərinə qəşəng pomidor halqa Aha. şəklində. Üzərinə biber, Aha. acı biber. Eyni qatı bir də təkrarlayıram. Ən sonda bütün dəstək göyərtini ora qoyuram, cəfərini. Üzərinə halqa şəklində doğranmış limon, Aha. duz, istiyot, sarı kök. Bizdə nə əlavə edirsiniz? Biraz da su. Bizdə cəfər yox, bizdə kəvər əlavə eləyirlər. Olsun. Bizdə kəvərlə olur. Olar. Olar. Olar, niyə də yox. 100%. İcazəsin beyə. Uğurlar diləyirəm. Buğlamanı şoförda mı hazırlayacaqsınız? Əlbəttə ki. Vurulmuşsunuz da şoförün o qazanda mənim kimi. Və bizim ikinci qonağımız var. Ümumiyyətlə, bizim
masalarımız şirniyatsız olmur da. Özellikle eve qonaq gəldisə, elə qonaq gəlməyəndə də elə bir əlimiz, ona görə xanımlar bu boyda şişib oluruq, bir əlimiz şirniyat yiyir. Amma qurbanlıqda nişanlı qızlara bilirsiniz ki, ümumiyyətlə qurban əti gedər, bir də şirniyat gedər. O şirniyatı bizə kim hazırlayacaq? Bizim şirin, şəkər, ən sevdiyim insanlardan biri olan Azadə xanım hazırlayacaq. Başkent Şirniyat evindən xoş gəlib, Azadə xanım safa gətirib sizi ora alaq ki, tamaşaçılarımız görsün. Xoş gəlmişsiniz Azadə xanım. Xoş gördük. Necəsiz? Sağ olun, təşəkkür edirəm. Bəri başdan bayramınızı təbrik edirəm, sabah yəqin görüşməyəcəyik. Çox sağ olun, mən də təbrik edirəm, bütün xalqımızı təbrik edirəm bu gözəl bayram münasibəti ilə. Əlbəttə ki, bayaq edirlədiniz, ən çox da nişanlı qızlara bayramlıq aparanda dediyiniz kimi quzu, qoyun ət aparırlar. Bir də əlbəttə ki, bizim şirniyyatlardan bu yenki tortumuzun mövzusu da əlbəttə ki, quzu olacaq. Bunu, Emin, lap yaxından göstər. Laf yaxınla, sən göstər. Gəl, görür. Hələ yarımçıqdır bu, Səma xanım. Bax, nəyə göstərmək istəyirəm? Sadəcə olaraq, bax, bu hissələrin görürsən, qoyunun tükləri deyək də, başındakı tüklərə qədər var. O qədər belə deyirəm, də detallarla işləyir ki, Azadə xanım. Heç baxsan deməzsən ki, mən düzü girəndə elə bildim ki, nəsə plasmas bir şeydir, işlənmiş bir şeydir. Azadə xanım özü işləyir. Və nə deyəsən bundan sonra? Deyəsən ki, başkan Şirniyyat evi, halal, halal, halal qazanmışsınız Azadə xanım. Göydən düşüb sizə. Çox sağ olun, təşəkkür edirəm xoş sözlər üçün. Tortumuzun əsas korpusu, yəni quzunun bədən hissəsi buzxanadadır. Onu marsipanı yayandan sonra götürəcəm buzxanadan. Çünki ərtə götürəndə buzxanadan üstü tərliyir, marsipanı sərəndə də o da yaxşı effekt alınmır. Onun üçün də bədən hissəsinin marsipanı mən hazırlayayım burada. Daha sonra korpusunu çıxardırım və kəsmə üsullarını da başa salacağım xanımlara. Evdə hazırlamaq olar, mütləq deyil ki, marsipandan hazırlansın. Yəni onu kremlə də hazırlamaq olar. Əsas forma verməkdir, quzunu forması verməkdir. Bir də əgər çətinlik olsa, hazır quzu formaları satılır. Əlbəttə ki, mən hazırladığım formadan fərqlidir, amma yenə də idarə edir. Məncə, nişanlı qızlarla siz ən gelin oğlunu evinə deyin ki, get başkəntdən ondan al gətir. Kəsində problem deyir. Kimin qızından əksiyəm ki? Nəinki qurban bayramında hər vaxt biz xalqımıza xidmət eləməyə hazırıq. Hər mövzuda, hər temada. Yəni, milli şirniyyatlarımızdan tutmuş, Avropa şirniyyatlarına qədər hamısını hazır deyə bilirik. Buyursunlar, gəlsinlər. Öyrənmək istəyənə də nuş olsuna baxsınlar. Ay, təşəkkürlər. Azadə xanım, o gözü nədəndir? Gözü karamel jelesidir. Karamel jelesidir. Karamel jelesidir. Elə işıqlı gözlər görünür, gözləri təbii görünür. Hələ tam hazır olduğunu sorum, onda tamam başqa effektdir. Bir azdan baxarsan sən nərmin ona. Və beləliklə, üçüncü aşbazımız gəlir. İlk dəfədir bizdə. Amma inşallah axırıncı yox, axarıncı olacaq. Efirdə ilk dəfədir mi ümumiyyətlə? Yox, efirdə ilk dəfədir, biz ilk dəfədir amma. Pərviz gəlir, xoş gəlib, səfa gətirib. Xoş gəlmişsiniz Pərviz. Xoş gördünüz. Gənc aşbazlarımızın sayı çoxalır. Sevinirəm. Kiçik bir şərh vermək istəyirəm. Həqiqətən də Azərbaycan milli mətbəxini çox gözəl bacaran bir insandır. Yəni, peşəkarcasına bişirir. Hər bir yeməyi də özəlliyi olur. Yəni, o özəlliklər var ki, onları qoruyub saxlayır. Şefi qardaşdan bu sözləri eşitmək hələm qismət olmur, həqiqi deyirəm. Şərəfdir. İlk dəfədir səhv eləmirəm, sansa bir aşbaz haqqında ümumiyyətlə şərh verildi. Layiq onunla lazımdır, həqiqətən, yəni... Ümumiyyətlə belədir də, heç kim başqasını bəyənməməyə çalışır da, adətən bizlərdə. Ya, məndə özüm bir səhkib, o paxıllıq yoxdur. Mən hələ bir dəfə Pərvizin... Paxıllığı bir dəfə mənə dağa. Hazırladığı Erdoğan kütləsini gördüm, çox gözəl hazırlamışdı onu. Bugün də deyirsən, hazırlamışsan. Çox gözəl hazırlamışdı ya. Həqiqətən super bir özü məlumat verərim. Hə, başlayıq Pərviz. Ağa kərimin də qeyd elədiyi kimi, Ərzuman küftə olacaq bugün bizdə, sonrasında sini kebab eləyəcəyik. Sini kebab? Bəli. Bunu ilk dəfə deşirəm. Təndir sul bişməlidir, amma texniki şərtləri nəzərə alaraq sobadan istifadə eləyəcəyik. İlk dəfə deşirəm, bu da bizim milli yeməyimizdir. Bəli, bəli. Səhv etmirəmsə, Qarabağ bölgəsinə ayır. Əla. Bəs Ərzuman küftəsi? Ərzuman küftə Naxçıvan mətbəxi. Naxçıvan mətbəxi. Maşallah, maşallah. 23 yaşında bu qədər nəaliyyəti varsa, təsəvv edin ki, bir 30-da nə olacaq da? 130-da nə olacaq? İnşallah. Neyin ilə Ərzuman kütəsi necə hazırlayıraq? Bəli, tərkib yumurtadır. Burada nə var? Burada nə var? Burada inşallah işin gedişatında istifadə olunacaq. Aha. Bildirsin yumurta,
Toyuq. Biz masanız üçün yoxdur xoay pərviz. Soyduzlar. Çıxaraq sonra başlayaq danışma. Olar mı zəhmət olmasa? Çünki göstərə-göstərə danışaq. Mən isə bu arada göstərə-göstərə nədən danışacağım? Sizi Qoreniyadan danışacağım. O Qoreniyadan ki, əziz xanımlar, bizim bu işgüzar günlərimizdə, qayğılarla dolu olan günlərimizdə evə gələndə rahatlıq istəyirik. Gedin kontakt olma, yaxşıca oradan alış-veriş edin. Bax, belə mebellər yığdırın özünüzə. Haradadır mebellər? Belə mebellər yığdırın, belə masa yığdırın. Qəşəng. Ora alın şifrdan yaxşı bir servis. Qoreniyadan də multivarka alın. Covid əmliyyən aparatı alın. Ütüsü, ütünü dünən o türklərin bir sözü var. Bayıldım ütüsü üçün. Həqiqətən çox gözəl ütüdür. Alın siz bütün bu keyfiyyətli məhsullardan. Qurbanlıq bayramında bir süfrə açırsınız ki, gəl görəsən. Kontakto mağazalar şəbəkəsi Qoreniyanın rəsmi distributorudur. Siz Kontakto mağazalar şəbəkəsinə daxil olaraq Qoreniyanın bütün məhsullarını əldə edə bilərsiniz. Kontaktomda həmçinin ürəyiniz istəyən tipdə mebellər də əldə edə bilərsiniz ki, bizi studiyamızdakı mebel dəstəyinə görə Kontakto mağazalar şəbəkəsinə dərin minnətdarlığımızı bildiririk. Qoreniya 60 ildən artıqdır ki, təşəkkürlər. Fəaliyyət göstərir Avropanın aparıcı istehsalçılarındandır və 90-dan artıq ölkədə müştərilərə təqdim olunur. Çox sevindirici haldır ki, Azərbaycanda da artıq var və biz bunun üçün Kontaktoma dərin minnətdarlığımızı bildiririk. İndiki işgüzar günlərimizdə Qoreniya bizə dərindən yaxından köməklik eləyir. İndi Kontaktom mağazalar şəbəkəsində siz Qoreniya məhsullarının 9 aylıq faizsiz və ilkin ödənişsiz əldə edə bilərsiniz. Bu da bir əslində bayram üçün doğrudan da bir müsbət haldır. Çünki bayramda nə əldə eləmək istəyirsiniz, kiməsə hədiyə almaq istəyirsiniz, gedirsiniz Qoreniyadan alırsınız 9 aylıq faizsiz və ilkin ödənişsiz. Təşəkkür edirik biz Kontaktom mağazalar şəbəkəsinə və əlaqə nömrələrini xatırladım 531-0101 və bütün mobil operatorlardan ulduz 60-60 nömrəsinə zəng edirsiniz. 3w.kontakt.az saytinə daxil olaraq bütün məhsullar haqqında məlumat əldə edə bilərsiniz. Şefer masaların yaraşığı olan Şefer'a dərin minnətdarlığımı bildirirəm. Həqiqətən də bax, o bayramda istəyirsə yaxşı plov süzmək üçün yanmasın, dibi yapışmasın o qovurmaların, o zaman Şefer'dan alış-veriş edin ki, oranı yandırmayan, yapışdırmayan tavalarını və qazanlarını əldə edə biləsiniz. Daha sonra Şefer'da nə var? Ümumiyyətlə belə deyir, zövqə dəyər verən, keyfiyyətə dəyər verən, Alman keyfiyyəti istəyən hər bir kəs getməlidir Şefer'a. Şefer, Sədari Ticaret Mərkəzi, Elit 12-ci giriş mağaza 1 və 2-dədir və Sədari Ticaret Mərkəzi Şirniyyat Korpusu sıra 16, mağaza 135 və 137-də yerləşir. Gündəlik və səhər yeməyi dəstləri, göz oxşayan bəzəklərlə çay dəstləri, paslanmayan uzun ömürlü bıçaq qaşıq dəstləri, yandırmayan və yapışdırmayan tavalar və qazanlar Şefer'dadır. O gözəl rənglər, o gözəl işləmələri ki var, həqiqətən insanın ruhunu oxşuyur, gözünü oxşuyur. Siz də alın Şefer'dan alış-veriş edin və qaynananızın yanında da başınız ucu olsun. Telefon nömrələri 050-398-91-99 və 055-276-0003. Təşəkkürlər Şefer'a, sizin də Şefer'dan süfrələriniz çiçək açsın. Ağ çiçəyim. Təşəkkürlər ağ çiçəyim. Hər zaman bizimlədir və gözəl güllər, hər zaman gözəl buketlər ancaq ağ çiçəyimdədir. İndi qızlara gedəcək də o, nişanlı qızlara gedəcək, tort gedəcək, çiçək gedəcək. Həba, elə sizin acığınıza deyirəm. Kim çiçək istəyirsə zəng eləyin, kişiyə deyin ki, ax çiçəyimlə. Hələ bir kosmetik vasitələr də deyəcəm hardan alsınlar. Sizin gözünüz bizdə olsun, mən kişilər bankrot eləyəcəm deyəm bu bayramda. Ağa, sağ əlləri başla, sağ əli başlıza. Başlan. Pərviz nişanlı deyilsiniz? Hələ ki yox. Hələ ki yox, amma demək yaxın vaxtlarda gözlənilir ki, İsmət. Dedi ki, hələ ki yox. Evdəkilər bilir, buradan deyək də, bilirlər. Ha, bilirlər, yox, bilirlərsə başqa məsələ. İndi oğlanlar bic olublar da, elə eləyirlər ki, bayramların vaxtına düşməsinlər. Hə? Sən də elə eləmsən? Hə? Sən elə eləmsən? Yox. Niyə? Onsuz sən əvvəlcədən alırdın da. İlişmişəm 2 gündür sən. Yox, o ömürdə bir dəfə olan şeydir də. Yəni, ayda ildə bir dəfə olan deyir ki, deyəsən ki, hə. On bayramlara salmıyor. Bayramında olmalıdır. Allah, bunu kişilər deyir. Nə yaxşı, qəbul eləyində ömürdə bir dəfə olan şeydir, ona görə ən keyfiyyətli, ən gözəl, ən romantik olmalıdır. Bəli, bəli, bəli. Siz nə aparacaqsınız?
İndi burada nişan takırlar, o dəqiqə də toy eləyirlər ki, amandı bunun bayramı var. Ola o qurbanlığı da getməlidir, hə, onun Novruz hədiyəsi də getməlidir, onun bir 8 Martı var, onun yeni hədiyələri, yeni var. Qaynana var, baldız var. Ya ümumiyyətlə, harcısa bir üç gün nişanlı qalmaq yaxşıdır. Ay, bibi! Bibi, indidən sandığa pul yığ ya da sandıqdakı pulları çıxart yavaş-yavaş ki, ağa gəlir deyir 3 il. Ya da o da 3 il yaxşıdır ki, ən azından da. Heç indən bilmirəm ki, bunu ağa Kərim deyir. Siz neçə il nişanlı qalmaq fikrindəsiniz? Bir ay bəsdir. Yox. Tezdir. 2 nə, Emin? 2 nə? Sən 2 il nişanlı qalmışsan, ona görə deyirsən də. 2 il. 2 il əvvəl. Sən ziyana düşməmsən ki, bıqdan saqqala varmışsan. Mən adamlar da anlamış ki, 7 il nişanlı qalmışsan. Yaxşı, yaxşı da. Yuxarıdakılar deyir, yaralı yerimizə dəymə, dəyməyin də, sakin olaq. Ustam, indi nəyə hazırlayırıq? Verim, mən Arzuman küftənin ilkin mərhələsini istəyirəm. Bu ilkin mərhələsidir, hə? Toğun filəsi nazik doğranı. Belə deyək, küftə formasını almaq üçün müəyyən Valla, mənə maraqlı gəldi. Mən Ərzuman küftəsini deməli belə görmüşdüm də, ət içində bildirçin, içində yumurta. Onu belə deyim, biraz da praktikləşdirib, sümüyünü çıxarmışam. Yəni, asan da olsun, ondan sonra onu biraz estetik görmüşdüm. Doğrundan da fərqli bir şey olacaq. Nə deyim, uğurlar, birazdan yaxınlaşacaq sizə. Hələ bu mərhələdə sizə mani olmayayım. Bu nədir, ağa Kərim? Şef, bu nədir? O, buyruqdur. Buyruğun qızardıldı. O boyda quyruq qızardı bu vəziyyətə gəldi. Bunu tullayacaqsınız. Bəli, bəli. O bizə artıq lazım deyil. Yeyilməz bu. Yox, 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 qətiyyən. Bəs sizin şefir də bişirəcəm, ha? Hə, bəs sizin şefir də bişirəcəm. Yox, indi qazanda elədim də. Hanı o şefir? Hanı o şefir? Şefir orada. Sənin şefirdən işin yoxdur, şefir də özüm yemək bişirəcəm. Yaxşı. Bax, buğlama bunun içində bir dəfə ağa Kərim üstə eləyib də, oradan da qəşəngdir. Deməli, əti bax yığdım qazanın içərisinə, amma burada bir, yenə deyək, dadlandırma lazımdır. Yeməyin... Bu, buğlamada. Bəli. Hı-hı. Yeməyin ürəyi nə idi? Qırmızı biber. Yox. Mənim üçün qırmızı biber. Sizdə o böyrəyi də xoq idi, yaxın. Sizdə kəkli yoxdur. Yox, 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 duz. Özdə, qaray qızı. Qoy dilim dinc yansın da, aa, adam sözü bir olardı, şefin sözü bir olardı. Pul biber, mən pul biberini ət üçün demişdim. Hə, ümumi yeməyin yeməyin. Ümumilikdə ətin, ümumilikdə yeməyin ürəyi duzdur. Amma ətin ürəyi pul biberdir. İndi bu yeməyin oldu, yoxsa ətin oldu, orada ət yeməyidir. Burada ətindir. Mən ətin üstünə vurdum axı. Ətin ürəyində oldu. Yox, xorəyin ürəyini çaşdırdım. O vaxtlar sən olmazdın. Ya da sənin üçün əslində bu vaxtlar. Yaşlı vaxtlarında Türklərdə bir veriliş var deyə, əvət hayır yarışması. Yadında? Mən baxmamışam. Sən Ukraynlara baxarsan. O da nə idi ki, bir məlumat? Soğan, heç nə. Daha baxmamışsa daha heç nə. Redaktor, siz baxmışdınız o yarışmaya? Siz uşaq olardınız. Onu da yadına gəlmiş. Yaxşı reklamlara baxın. Heç nə, hə. Siz reklamlara baxın, əziz tamaşaçılar. Mən burada bunlara danışım, o əvvət hayır yarışması hansıydı. Azadə xanım, siz yaxşı bərbər də işləyə bilərsiniz, hə? Bu qızın bu formaya necə saldınız? Kəsmişsiniz o şəkildə? Alt hissəsini, bəli, qat-qat biskvit yığılır. Daha sonra isə quzunun öz bədən quruluşuna uyğun. Əlbəttə ki, mişarla, qarnadı mişarıyla forma verilir. Oturaq vəziyyətdə olan quzudur bu. Valla, bunu evdə heç kim eləyə bilməz. Diqqətlə, yox, niyə ki, diqqətlə baxılsa, azca rəssamlığı əl qabiliyyəti olan insan bunu yəni formaya salıb. Siz ümumiyyətlə məşğul olmuşsunuz rəssamlıqla, Azadə xanım? Rəssamlıqla uşaq vaxtı məşğul olmuşam. Mən tamam başqa profildə universitetə bitirmişəm. İqtisadçıyam. İqtisadçı, rəssam və qənnadçı. Nətər olur bu? Üçü birindədir Azadə xanımda.
Yani uşaqlıqda olan həvəsim, haradasa el qabiliyyətim bu sənətə gəlməyə kömək oldu. Süperdi, doğrudan süperdi. İndi Azadə xanım, bir söz deyəcəyim, gülmür. Uşaqlar bax, orada gülürlər. Başlayıblar indi. Merinos qoyun hazırlasaydı, onun tüklərini necə eləyəcəydik? Merinos qoyunun yəqin ki, tüklərini hissə-hissə stolun üzərində kəsilib, bəli. Hər birinin ucu hissəsi azca burulub. Bu belə forma verildiğinden sonra marsipan sərilir, üstüne de kremle çekilir. Olmazdı onu. Kremle, o yani o şey kremli torta adlanır. Eğer marsipan işliyorsa onu sırf marsipan işlemeliyiz. Belə sərilənden sonra üstüne o azca o dediğim kimi qıvrım-qıvrım üstüne jilene yapıştırılmalıdır ki o merinos efektini versin. Aha, aydındır, teşekkürler. İndi bunu başı qoyulandan sonra bisküvitin içində nə var? Bisküviti adi ev şəraitində hazırlanan bisküvitdir. 8 yumurta, 2 stəkan şəkər, 2 stəkan yarım un, yarım çay qaşığı qabartma, 3 xörək qaşığı duru yağ, ətirləndici vurmaq olar, hansısa meyvənin və yaxud da limonun qabığını vurmaq olar, çox qəşəng olur. Krem də adi klasik kremdir, ev şəraitində hazırlanmış, qatlaşdığı südlə, kərə yağından hazırlanmış kremdir. Tərkibinə də mən burada şokolad vurmuşam, qoz vurmuşam, bir də qaynadılmış, qatlaşdırılmış süd vurmuşam. Adamın əli gəlməz, belə axıb indi görəcəksincə super bir şey alınır. O elə tortu kəsməyə adamın əli gəlməz. Yəni əsasən belə tortları, kreativ tortları, yəni qız evinə gedəndə aparmaq daha yaxşıdır. Dostlar yaşıqlarsa. Siz ikisi birində eləyin, elə bundan alın aparın. Çünki həm tort gətirmişəm, həm də quzu gətirmişəm sənə kəsməyə. Təşəkkürlər Azadə xanım. Onun öz yeri, bunun öz yeri. Çox sağ olun Azadə xanım. Buyurun. Gəlirik bura. Ay, bəli. Mən başa düşə bilməm. Bax, mən indi görməmişəm bunu. Mən nə bilim siz onun içində nə elədiniz. Sonra Rəşət hanım göstərəm. Bu aşbaz nəyi? Nəyi? Bu aşbaz sizdir də ki, zincə elədiniz ki, heç kim görməsin. Harada sən? Elə şey yoxdur. Vallahi billahi, açaram bu dəqiqə, tökərəm onun içində nə var, hamısını deyərim təzdən bükün. Təzdən eləyin onu. Balaca da olsa yenidən eləyin ki, biz onu görək. Həm, çünki o üzrə bayaqdan Ağa Kərim sizi tərif, bizi görmədi yaxın necə elədiniz. Mən gözləmişsin. Zəhmət olmasa. Təzdən bu qazanı boşaltmalı olacaq. Olamaz, siz Ağa Kərim usta. Bu qazanı boşaltmalı olacaq, az miqdarda. Bitti və ağzını... Yağ vurdunuz ora? Yağ ehtiyac yoxdur. Getdi. Və az odda qoyun yavaş-yavaş pişməyə. Gələcəm, onu da görməmişəm. Deyən gələcəm idi. Bu nədir? Bunu qoyun bir kənara, çox xahiş edirəm. Bizə onu göstərin daha sonra. Siz çatmaz, yetişməz, tələsin. Yaxşı, onda onu qoyun, sonra göstərərsiniz bizə. Belə deyim də, hələ arzuman şüklərinin birinci mərhələsindən eləmişəm. Mən ondan sonra bunu yenidən pişirmək varmış. Burada nə var indi, onu deyək? Burada toyuqlu, yumurtadır, bildirsin. Sonrasında, belə deyək, quzu farşımızı düşür. Toyuqdur, yumurtadır, bildirçindir. Necə elədir? Yumurtanı qoyduq bildirçin içində. Yumurta, bildirsin, toyuq, üçünü... Yumurta bildirçin yumurtasıydı. Yox. Toyuq yumurtasıdır. Qoyduq bildirçin içində, üstündən toyuğu necə elədiniz? Toyuğu da düşdük. Fileni normal şəkildə düşdük. Bunu açıb göstərəcək də. Onu açıb göstərəcək. Bu belə bişir, soru üstündən əfi qoyursunuz ki, içi bişsin deyə. Tam bişməyəsin, ha. Hə, yaxşı. Amma xaş edin, biz siz eləməyin ki, görə biləyik onu. Kilo dəmliyirsiniz. Sən yaxşısı budur, qaşıq götürək. Mən heç nə yeməyəcəm. Özüm yətirəm. Mən heç nə yeməyəcəm. Burada nə var idi? Emi, sən gördün bunu, göstərə bildin. Başqa işini görməmsən. Çevirək qazanı. Da təklif var ki, çevirək. Yəni, bu rüşvətdir, gözlə bir dəqiqə, qoy rüşvətin dadına baxım, əgər xoşum gəlsə, onu da çevirməyəcək. Nətə ürəksiz verirsə, yarısı töküldü. Çevirək. Yenə də çevirək. Çevirək, çünki istiyotu yox idi, bu biberi yox idi. İstiyota ehtiyac yox. Emin gəl, çeviririk. Yox, çevirmə ya, qarışdırma ya. Emin gəl. Çevirək. Onun içərisində bir cələk, deməli, ət var, yox, açsaq o heç nə, o artıq bitdi. Deməli, altdan ətdir,
ətin üstünə halqa şəklində doğranmış pomidor, daha sonra soğan, biber və göyərtini qoyuruq, daha sonra da limonu və acı biberi. Bir qat eləmişsiniz elə? Bəli, bir qat eləmişəm. Niyə ki, bəs cəmaata deyirsiniz, iki qat elə? Da, özün dedin ki, ət azdır, ət danız elədim. Hə. İki qat eləsəydi, yoğun əti pişərdi, ikinci qatında əti. Mən onu adətən üç qat eləyirəm. Heç nə gizlətmədi, kim gördü burada? Heç nə gizlətmədi içinə tökdüklərindən. Ya, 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 həqiqətən. Tuz, üstündən pul biberdi, kəkliyotudur. Göyərtlər də ikiyə bölübaxmısınız. Kəkliyotudur orada. Nədir? Nanədir. Nanə qurusu. Aha. Bu göyərtləri bütün şəkildə qoymuşsunuz. Bəli. Sonra o göyərtini götürüb atacağım bir kənara. Çünki o göyərtə yeyilməyəcək. Aha. Yaxşı. Daha bu dəfə kuzunun xətrinə dəymirəm. Hə. Bu qovurmayı da indi ustan. Aha. Bunun içində sudur bu belə, yoxsa yağıdır? Yox, öz yağıdır. Onunla birlikdə bişir və düyümüz hazır olduqdan sonra bunu servis edəcəm. Mən belə qovurma birinci dəfədir görürüm, qınamayın məni. Yox, əsli qovurma, qurbanlı qovurmadan söhbət gedir. Siz belə deyən o biberlə olur, pomidorla olur. Yəni belə sulu görməmişəm də, yox, belə yağın içində. Yağıdır. Bax, quyruğun öz bunu... yağıdır. Bunu belə yiysən, adamın təzəki kəllə çarxa çıxarır. Yo, heç nə kəllə çarxa çıxmır. Qoyun əti ətlər içərisində, bütün ət növləri içərisində yeganə ətdir ki, onlara nisbətən xolesterini azdır. Yaxşı, bəs niyə qoyun əti yiyəndə təzyiqimiz qalxır? Təzyiqimiz qalxır, o əvvəldən olan bir problemdir. Çünki örgəşdirmişik özümüzü mal ətinə. Yox, mənimki qalxmır. Şükür olsun təzyiqlə bağlı mənim problemim. Heç kəs də qalxmır əslində. O biraz psixoloji məsələdir. Psixoloji məsələdir. Bəli, çünki qoyun ətini yeyirəmsə mənim 100% indi davlenim qalxacaq. Biraz psixoloji məsələdir. Əvvəlcədə nə tərifinizi təriflədinsə, o bizə üzr istəyirəm dönə-dönə, televiziyada belə bir şey var, deyir, iynəsini vurdum. Nə tər iynəsini vurmuşsansa, ustam, sən indi dedik ki, oradan təsdiq eləyir. Əksinə, bax orada Emin deyir ki, təzimin qalxmır sənin. Bizim operator həkim deyir ki, həkimlər deyir ki, qoyun ət olmaz, amma əksinə, bəzi həkimlər, yəni, yaxşı oxumuş, bu bilən, nədir, nə var, nə yox, onlar əksinə deyir ki, mal ətindənsə qoyun ətini yiyir. Mən həkimlərdən xahiş edirəm, bizlə əlaqə saxlayım. Görək bu nə məsələdir. Əslində... Yox, valla, mən də elə bilirəm. Qadağan olması nəyə görə ola bilər ki? Ona baxı, sən mən can, bir onu çəkin. Bu nə deyirsə, o oradan belə təsdiqləyir. Doğru təsdiqləyir. Yox, xolesterinə görədsə, bir cürəkə. Niyə görə olmasın? Yağlığa görədsə, o yağlığı orqanizm normal qəbul eləyir və düzgün parçalayır. Heç bir qorxusu da yoxdur. Əgər xolesterinə görədirsə, xolesterin digər ətlərə nisbətən onda azdır. Başqa nəyə görə ola bilər? Bişmə tempinə görədirsə, qoyun əti biraz bişməni daha çox istəyir, para da daha çox istəyir. O zaman da onun tərkibi necə varsa özündə qalır. Mən belə bir qənaətə gəldim ki, fikrə gəldim ki, efirdən sonra sizə bunu tövbə yedizdirəcəm. Görüm sabah efirə çıxa bilirsiniz yoxsa? Çıxa bilirsiniz deməli siz gəldiniz. Zarafat eləmirəm. Doğrudan, yəni, bax, mən bir şey deyim də. Bu yox, bu indi azdır da. Amma mən şəxsən bağda olanda bir dənə bütün saç qovurmanı özüm eləyib, özüm tək yeyirəm. Bu qədər yağla? Bu qədər yağla. Özü də ona təndir çörəyi batırıb yemədim ha. Onsuz da orqanizm onu parçalayır. Ay xanımlar, Ağa Kərimlə ailə qurmaq fikrinə düşməyin, çünki o adamı bankrot eləyər. Müflis eləyərik, bir oturma o qədər quzəti yesə. Gedək biz, ən yaxşısı mən göstərim ki, xanımlar üçün nə hədiyə ala bilərsiniz Qurban Bayramında? Gəşünün. Gedək ora. Mənim olsun. Ustam, siz nə təhsil almışsınız? 11 nömrəli Bakı Turizm Peşə Liseyinin Aşbaz Qənnadçı Şirniyyat. Aha. Hazırlaşırdınız da yəqin əvvəlcədən, hə? Əvvəlcədən, belə deyim, 5-ci sinifdən. 5-ci sinifdən hazırlaşıb. Və bu gün də tərifə layiqli, şefin tərifinə hətta layiq görüləcək dərəcədə yaxşı bir təhsil almış aşbazlarımızdandır. Təşəkkür edirik sizə. Təşəkkürlər. Əgər əziz valideynlərimiz, siz övladlarınıza bax belə ali sabahlı, gənc yaşında yüksək yerlərdə görmək istəyirsə, o zaman övladlarınızı unikal kurslarına göndərin. Çünki seçim, belə məqamda seçimi ancaq valideynlər eləyirlər. Unikal kursları 9-cu, 10-cu və 11-ci sinif şagirdlərini
dəvət eləyir və eləcə də məzunları yeni tədris ilində universitetlərə və kolleclərə hazırlıq kurslarına dəvət eləyir. Unikal kurslarının üstünlükləri ondan ibarətdir ki, dərslər ixtisas qruplarına uyğun olaraq fərdi və qrup şəklində keçirilir. Abituriyentlər həftəlik və aylıq sınaq imtahanları vasitəsilə öz biliklərini yoxlaya bilirlər. Valideynlərə müntəzəm olaraq övladları haqqında məlumat verilir. Pulsuz əlavə dərslər keçirilir, şagirdlərə pulsuz psixoloji seminarlar verilir. Bundan əlavə olaraq 5-ci, 6-cı, 7-ci və 8-ci sinif şagirdləri üçün də təkmilləşdirmə kursları var. Həm də ən gözəli məktəbə qədər hazırlıq da burada fəaliyyət göstərir. Siz də bu kimi üstünlükləri qazanmaq istəyirsiniz, o zaman unikal kurslarını üstün. Əlavə nömrələri Bakı Xalqlar Dostluğu şöbəsi üçün 012-570-7202, Sumqayıt şöbəsi üçün 018-644-4901 və Metabat şöbəsi üçün 012-343-2897. Təşəkkürlər unikal kurslarına. Ustam, deyək burada, nə qədər sarımsaq qoydu? Bu sinidə də bu şəkildə, bu sinidə bişər? Onda bişəcək, servisdə onda bişəcək. Bəs soba qabında bişirsək necə? Bəli, görünüş çəhətdən yenə belə bir şeyə yığıb verməsin. Bu siniləri xarab eləmir bu soba? Xeyr. Aa, bax, onu birinci dəfədir görəm. Demək, sinin içərisində altdan yığdıq quyruq. Buzdanım istiyotlanıb, buzdanım belə deyək, qabrıqa hissəsi antrikot. Aha. O da həmin ki, qaydan alıb. Buz istiyot, bol sarımsaq. Aha. Soğan. Bol sarımsaq, yəni nə qədər sarımsaq var orada? Haradasa iki baş. İki baş sarımsaq. Bəli. Və soğan. Soğanlar da onun içində pişəcək. Bəli. Soğan nə qədər, yarım kilo soğan var orada? Təxmini var. Soğanı yiyəcək, pişmir soğan. Bəli. Qızaracaq. Çox gözəl. Xoşum gəldi, əl qabiliyyətinizdə xoşum gəldi doğrudan, fərqli yeməklər. Bunu tez-tez çağırıqdır. Doğrudan təşəkkür edirəm, çox sağ olun, həqiqətən. Bugün yeməklərin hamısını sevmişəm, bir şefin yeməyindən başqa. Zarafat edir, təbii olaraq siz hər zaman, yəni şefdir də, şefdir də. Şef, amma məncə doğrudan da zarafat elə bilirəm, zarafat bir kənara, o cür yağlı yeməyi yiyəndən sonra onun kalorisini öldürmək üçün mütləq final çaylarına içmək lazımdır, tün çayından ha. Tün çay içmək lazımdır öz yerində, amma o kalori deyirsə, yəni bizdə həmişə bu sırf olaraq hər kəsin beyninə bax beləcə də oturub ki, bir kalori söhbəti, bir də ki, xolesterin və təzyiq söhbəti. Amma heç kəs bunun içərisində dərinliyinə gedmək ki, qardaş, bu kalori söhbətin nədir? Bax, onun kalorisində ondan nə qədər yiyərsən, təxminə? Ay, redaktorımız, üzümü sizə tuturam. Yox, sən dəmək, sonu canım gözüm, gələn həftəyə imkan olsa bir həkim çağı, bir də bu texnolog. Otursunlar burada, dərdləşsinlər, axıda bizə bir nəticə çıxarıb desinlər ki, bu budur. Bir dənə sən mənə sağlığına cavab ver. Bax, o yeməkdən təxminən nə qədər yiyərsən? 200 qram yiyərsən. Qardaş, mənim təzyiqim yoxdur, mənim daşdan yumşaq nə versən yiyirəm. Yox, kalori söhbətinə görə gəlirəm, təzyiqə gedmirəm elə. Kalori də, maşallah, nə qədər yiyirəm, ağrı qalmışam. 200 qram yiyərsən. 200 qram nə qədərdir, bu demirəm axı. Bir qaşıq. Yiyərəm, ha. Yiyərsən. Bir qaşıq, nə qaşıq da yiyərəm. Kalorisini hesablayıram, qoy olsun, laf belə artıqlaması ilə hesablayıram, ha. Qoy olsun 400, plovu ilə filanla, hər bir şey, yediklərinin salatıdır, onun üstündən içirsən ayranı, ayran onu biraz aşağı salır, neysə onu aşağı salmasını da hesablamıram. 400 kalori, hə? Gün ərzində kiloqrama görə də insan kalori sərf edir axı. Ağa, yediyim gün ərzində bir dənə o deyil axı, gör nə qədər elə qorsalar yiyinə. İndi reklamdan sonra bağlı söhbəti yenidən qaynadıram. Və həqiqətən də gün ərzində şəxsən hər bir orqanizmdə kiloya görə bir kiloya bir kalori sərf edir saatda. Amma onu necə? Onu da hesablayın, sonrasını mən deyəcəm nələ. Reklamlar. Quzuya bax, bax belə yerlə deyirlər, sən quzu kəsim. Azadə xanım, buynuzları nə ilə parılatır? Karamel jile ilə. Nə ilə? Karamel jile. Hə, karamel jile ilə. Əslində bu quzu deyil, qoç dağılır. Qoçdur. Gələcəm onun yanına, dayan. Emin, göstər bunu zəhmət olmasa, Emin. Ay, Emin. Bunu sən göstərmirsən, mənə deyirsən göstərmirsən, mən də orada monitordan baxıram da.
Bugün hamınız bitərsiz ha. Bu nədir? Əlbəttə görməsən. Yaxına baxmamısan axı, indi məndən soruş ki, bu nədir? Bu deməli toyuğun filesinin içərisinə, ustam. Bildirsindir yumurta. Toyuq yumurtasını qoyub bildirçinin içinə. Bildirçini toyuq filesinə büküb, yəqin bunun içində büküdüz ki, şey olsun, kip olsun. Pişəmini yapışıb bir-birinə. Bunu belə pişirdi ki, həm daha tez əmələ gəlir. Estetik görünmüş, belə deyə sonrasında sütlərə fərqli olacaq. Fərqli. İnşallah çatacaq ekranın sonuna. Çatar inşallah. Yəqin ki. İndi əti də bu şəkildə edirik. Ət nə ətidir? Quzudur. Quzu ətidir, bəli. Qarışığı yoxdur dana ilə. Az miqdarda var çünki. Aha, yağlılığına görə. Yağlı. Çox yağlı olmasın deyə. Tamam. İndi bax bunun adını dəyişmək yox, qətiyyən. Heç bir milli mətbəxin aid olan heç bir yeməyin adını dəyişməyə heç kəsə icazə vermir. Sadəcə olaraq bunu nəyə oxşadırsan? Deyim də, Ukraynaların, Orusların biri... Matroşka. Ət, əti içində, toyuq, toyuq içində bildirsin, bildirsin içində yumurta. Sən, nə də olsa taxıb onlara düzü qoşacaqsın. Yox, onlara niyə düzü qoşacaq? Oxşarlığı deyəm, yəni o onun içindən çıxır. Hə, doğrudan, bax, bax, bunu göstər. Bax, bu üzüyü də yadındadır. Gətirmişlər toyuğun içindən, yumurta çıxmış, yumurtanın içindən çıxmış. Yadında, hə, Zarus da eləmişdi, hə. Yəni, bu da bu şəkildə bükülür. Səma, burada bir məsələ var. Görüm, axıra qədər nəsə tapa bilsən, nəsə soruşmaq istəsən, soruşa bilsən onu heç. Onu soruşmasan, ən sonda onu deyəcəm. Verilişin sonunda. Bunda, bunda. Bəli. Yaxşı. Ən sonda mən onu deyəcəm. Yəni, deyir, görüm sənə nə qədər diqqətlisən. Ətin içində soğan var idi? Var idi. Var idi, nə qədər? 150 qram, 100-150 qram təxminən. Duzu, istiota, hər şey yerindədir. Hər şey yerindədir. Fikirə getdi bir qədər. Yox, onu fikirləşmə. Baxırım, görürüm, onu necə düzəltmək olur o şəkildə. Yox, çox sadə. Onu tənziflə çox sadə, qəşəyin rahat düzəlmək olur. Suya da duz vurulur, hə, ustam? Nə qədər vaxta pişəcək? Maksimum 10 dəqiqə inşallah pişəcək, sonra sobaya verəcək. Ha, sobada da pişəcək hələ, qızarması üçün üstünün. Bəs serviz eləyəndə nəyin üstünə serviz eləyirik? Düyünün falan yoxsa? Düyünün özünü yandı da. Normalda yiyirsən onu. Bir dənəsinə nə qədərdən... Usta, bir dənəsinə doymaq olar, bir nəfər doya bilər yoxsa? Deyim, bu porsiya aldısa 4 nəfəri görür. Qalan üzəhətdə çox olduğunu görür, 3-4 nəfər rahat. 13-4 nəfər yiyə bilər. Əlbəttə ki, orada 12 də var. Bunu, yəni, bir nəfərlik deyil. Rahat bu 3-4 nəfər, yəni, mümkündür. Yaxşı, efirdən sonra baxaq, görək. Hanımlar yığırsa, baxaq, 7 nəfərə də yiyərlər. Hə, bir dənə, mən yiyərəm, baxarıq. Görək, çatır, gəl, çatmır. Üstəm, nə oldu? Nə verdi baş? Qovurmadan deyil, danışaq. Hə, qovurmadan deyil, azıda hamı yanına gedəcəm. Mən keçirəm qovurmanın və qovurmanın hazırlama qaydasını, əsr qurbanlı qovurma. Artıq sabah qoyunlar kəsdirəcək və yəqindir ki, ondan sonra bütün yeməklər, yəni onun dolmasıdır, filanı, hər bir şey bir kənara qalsın, amma əsas qovurma hazırlanacaq. Qovurmanın hazırlanması üçün isə nə etmək lazımdır? Elə həmin o ətin, onun özəlliyi də ondan ibarətdir ki, qoyunun öz ətin quyruğundan istifadə edirsiniz, o quyruğu tam əridirsiniz. Əritdikdən sonra o quyruğu, yəni qızarmış quyruqları yeməyin içərisindən çıxardırsınız. Oraya əlavə edirsiniz quşbaşı doğranmış ətləri, quzu ətini. Bunları yaxşıca bişirirsiniz. Bişirdikdən sonra əvvəl biraz qırmızı rəng gələcək ona, daha sonra o rəng biraz bozaracaq və qızarana yaxın artıq ora xırda-xırda doğranmış soğan əlavə edirsiniz. Bunu qəşəng qovurduqdan sonra isə ora pul biberi, yarım çay qaşığı, yarım çay qaşığı nanə qurusu, biraz kəkliyotu, biraz duz və az miqdarda qara istiot əlavə edirsiniz. Bunu da yaxşıca qarışdırdıqdan sonra ya lavaşla, ya təndirlə və yaxud düyü üzərində də servis edib nuş edə bilərsiniz. Bu da belə. Ay, təşəkkürlər ustam və gəldi Azada xanımın yanına. Sözün əsr mənasında sənə quzu kəsim oldu bu. Çox qəşəngdir. Azada xanım, sizin icazənizlə biz bunu 3 gün saxlayacaq efirdə. Bayram vaxtı da qoy tamaşaçılarımızı görsün ki,
həqiqətən də Başkənd Şirniyyat TV-də Azadə xanımın əsərindən çıxmış necə gözəl toplar olur. Bu da kremdir, hə? Kremdən də yaşıllıq. Mənim yadımda siz keçən ədə çox gözəl bir tort hazırlamışdınız. Kremdən eləmişdiniz. Buzu formasında olan... Yox, keçən ədə buzu formasını eləməmişdiniz. Keçən ədə tortun üstündə əməli başlı bir rəsim əsəri işləmişdiniz. Hətta biz hamımız... Mənzərə yazmışdı. Bəli, biz hamımız onun şəklini çəkib paylaşırdıq. Çox gözəl idi, həqiqətən. Buzu formasını Vuruz bayramda pişmişdim, yadıma düşdürdü. Keks, hazır keks formanın içində salınmışdı, pişirilmişdi. Amma siz dediyiniz rəsm əsərini bəli, kvadrat tortun üzərində işləmişdi. Bəli, bəli. Çiçəklər, bir kəpənək falan da qoyacaqdı, biraz keçsəydi Azadə xanım. Çox gözəldi, doğrudan da. Bunu heç kim evdə hazırlaya bilməz. Bunu ancaq məncə sadəcə olaraq sifariş edib, gedib Başkənd Şirniyyat evindən almaq lazımdır. Təşəkkür edirik və bütün kollektivinizi təbrik edirik. Çox sağ olun. Salam göndəririk. Nazlı xanım, sizi də öpürük. Təşəkkür edirik sizə. Oğul, pişdi mi bu? Bəli, sağ olun xanım. Gedəcək sobaya, neçə dərəcədə pişəcək orada suda? 220 dərəcə. Yağ falan qoyacaqsınız? Xeyr, heç bir şey. Heç bir şey, ancaq 200 dərəcə üzü qızarır götürür, hazır bir şey eləyəcək. O biri pişmədi. O birisi təxmini belə deyil, maksimum 2-3 dəqiqə. 2-3 dəqiqə hazırdır, yaxşı, onda qoqalsın. Gəl görüm, bu narı nə ilə serviz eləyəcək süpərviz? Arzuman ki, təxmini özür qanına, belə deyil. Yanında, hə. Yanında, hə. Ay, təşəkkürlər. Və şefi qərdəş burada buğlama serviz eləyir. Buğlamamız hazır. Bəli, bəli, bəli. Ay, Allah kərim usta. İlk dəfədir ki... Şəfırın qabı qaşığı deyana bu nədir? Keçirdirəm də yavaş-yavaş da. Birdən-birə olmaz ki. Mən bəs əvvəl onun kənarları batmasın deyə, mən əvvəlcə onun başqa qabası keçirdim ki, sonra mən onu qəşəng necə lazımsa şəfırın qabında da servis edim. Amma ilk dəfədir ki, mən bizim redaktorundan razılaşıram. Dedi ki, bu əsr kişi yeməkdir. Əsr kişi yeməkdir, yəni elə qadınlar da pis yemir onu, öz aramızdır. Bu öz suyudur. Bizdə, Ağa Kərim Osoba, siz məsələn çox azacıq su əlavə elədiniz, bizdə heç su da əlavə olunmur. Elə qazanın qapağını örtün, çox bamxodda qoyun, özü pişəcək, suyu da çıxacaq. Suyu əlavə etməyimin bir səbəbi var. Niyə görə salıb? Yox, verişim vaxtı məhduddur deyənəm. O, ümumiyyətlə, çox az otda və yavaş-yavaş pişməlidir. Saatlarla pişir, belə deyək. Və öz şiləsini tam olaraq necə lazımsa yeməyə bıraqmalıdır. Amma ki, siz onu biraz tez bazar edir deyənəm, yəni verişim vaxtına çatsın deyə. Mən inandırım sizi, bəlkə burada ətdə bir balaca bəlkiliyi də var. Hə, hələ pişməlidir yəni. Bəli, hələ pişməlidir. Ona görə ustam çox azacıq serviz elədi ki, yəni görülsün Pərviz, harada gəlib yiyə biləcəm o sini kebabından? Harada gəlib yiyə biləcəksiniz? Harada işləyirsiniz? Mən Xaçmazda. Ana, Xaçmaza getməli. Niyə, bayramda bəlkə gələk sizlə? Gözünüz də yerim. Xaçmazda harada? Xaçmazda Zeytunda. Xaçmazda Zeytunda. Təşəkkür edirik. Oradan da təşəkkürlər. Təbrik edirik sizi də. Bayramda gələcəyik ora. Gələcəyik Xaçmaza. Özü yaxşı təmiz havada nə qədər istəyirsən, ye ki yiyəsən. Orada mənim final çayım artıq gəlir. Götürək gələk, Pərviz, əgər hazırdırsam. Və süfrələrin şahı plovdur. Hər yıl. Canlının da üstünlük verdiyi bir qıda, o da ki çaydır. Final çayı, verilişin baş sponsoru final çayla danışmaq istəyirəm. Spesifik dadı olan içənlərə fərqli ləzzət bəxş edən, tünd rəngli çayları sevənlərə final Feko, final Best Blend və final Melody çayları təklif olunur. Final Feko xüsusi qaydada vurulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al qırmızı rəngi və xoş yumuşaq dadı ilə sevilir. Final Best Blend qalın, gözəl və uzunsov halda vurulmuş iri yarpaqlı və çiçəkli çayların qarışığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody çay damaq qamaşdırıcı, tünd dadlı, zərif, buket ətirli, rəngi də alqırmızıdır. Bundan əlavə, ətirli və zərif ətirli çay sevənlərə final Ölü Grey və final Superti çaylarda təklif olunur. Final Ölü Grey-in özünə məxsus bergamont ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Superti isə zərif ilk üç çay yarpağından istehsal olunmuş çiçəkli çayların qarışığıdır.
Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamont ətirlidir. Final hər zövqə, hər ağız dadına, hər damaq dadına uyğun çaydır. Akər Musa, bayaq deyirdiniz ki, kişi yeməyə. Bax, mən, məncə kişi yeməyə budur. Elə o da. Ətlər soğanla birlikdə, bunun yanında qəşəng bilə. Elə qovurma da. O, Ərzuman küftəsini gətirin, göstərək deyək olmasa. Yox. 2 dəqiqə səbələyək. Mən qeymə görə dəri minnətdarlığımı bildirirəm. Senior mağazasına, Binə Ticarət Mərkəzi, 3-cü sıra, 3-cü korpus, 2-ci mağaza. Senior'da da oradan da gözəl və özəl qeymlər var. Gedin siz də əldə edin. Və təşəkkür edirik bütün dostlarımıza. Şefer, romans firması, Bello, Kontakton, Final, Unikal kursları və Ağçiçəyim və dedim onu. Və təşəkkür edirik Salami Göz Klinikasına. Zeytina dərimin atalımızı bildirik. Xaçmazda yerləşən Başkənd Çirniyyat evinə dərin təşəkkürümüzü bildirik. Və təşəkkür edirik Şefi qardaş sizə. Və təşəkkür edirik bu dəstərləri tam olaraq aydın şəkildə tamaşaçılara çatdıran Səmaxan. Çox sağ olun. Təşəkkür edirəm. Nış olsun ailəsinə, nış olsun kollektivinə və nış olsun izləyənlərə. Çox sağ olun. İnşallah sabah yenə sizinlə birlikdə olacaq. Bayramda sizinlə canlı-canlı efirdə olacaq. Canlı-canlı sizə bayramınızı təbrik edəcəyik. İnşallah sabah bayram günüdür artıq. Sabah görüşmək ümidi ilə. Bu gündə bayramımız mübarək. Bütün bədbəxtliklər yanaq gülümsəyir. Sarkosun